Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 17 yaşlı Turanı öldürən idmançıya hökm oxundu. Şahın Olimpiya İdman Kompleksində gənc judoçu Turan Rüstəmovu qətlə yetirməkdə təqsirləndirilən Ruslan Səfixanova hökm oxunub və o 19 il müddətinə azadlıqdan məhrum edilib. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsində elan olunub. Xatırladaq ki, prokuror Rauf Malışov və Səfixanovun 20 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, hadisə ötən ilin noyabrında Xəzər rayonu Şahın qəsəbəsində yerləşən idman arenasında baş verib. Rə Səfxanova qarşı cinayət məcəlləsinin 122-ci qəsdən adam öldürmə, xuliqanlıq niyyəti ilə adam öldürmə maddəsi ilə ittiham olunub.